devletten ne maddi cihetten, ne menevi cihetten desteği olmuyor. 94. ildən ta indiyene ki, karşılığında maddi dedi ki, bu boyda rayonun icra başçısı durup, benim ananın ayağına gelesi diyor ki, Kanalımıza müraciət edən Tərtər rayon sakini şəhid qardaşı Avtandil Muradov bildirir ki, onun qardaşı 1-ci Qarabağ döyüşlərində şəhid olub. O deyir ki, qardaşı şəhid olandan bəri onlara dövlət tərəfindən heç bir maddi yardım göstərilmir. Vətəndaş əlavə edir ki, evləri hazırda qəzalı vəziyyətdədir. Bununla bağlı Tərtər rayon icra hakimiyyətinə ev növbəsinə yazılmaq istəsələr də, bunun qarşılığında onlardan pul istənilib. Şikayetçi qeyd edir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də, onların müraciətinə baxan olmayıb. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək kömək istəyir. Anamdır, şəhid anasıdır, bu da mənim şəhid qardaşımdır. Heç bir yerdən, heç bir, belə deyim, devlətdən nə maddi cəhətdən, nə mənəvi cəhətdən dəstək olunmuyor. 94-cü ildən ta indiyənə kimi. Bu yaxın vaxtlarda da getdim Tərtər rayon icra hakimiyyəti Müstəqim Məmmədovun yanına. Dedim ki, anam sizi evinə dəvət edir. Dedi, hə, yaxşı gələcəyim. Sonra da gəlmədi. Sonra bir də getdim. Onun köməkçisi qarşılığında mənə dedi ki, bu boyda rayonun icra başçısı durub sənin ananın ayağına gələsi deyir ki, o vaxtdan bu vaxta kimi də dəfələrlə yetmişəm, ev növbəsinə də almırlar. Neçə dəfələrlə yetmişəm, qarşılığında təhqir görmüşəm, qovulmuşam. İstənilən summanı da mən onlara verə bilmirəm, ev növbəsinə də almırlar. Xahiş edirəm bu cənab prezidentdən bu işə hal-hazırda ciddi baxsın. Bir də xahişim ondan ibarətdir ki, bizi bu şəhid anasını ev növbəsinə yazsın. İndi də bu şəhid anasının ayaqları tutulub, yəni malicəsini çatırıb, malicə elətdirə bilmirəm. Neçə dəfələrlə də harada getmişəm, heç bir iş almayıb. Qalmışam belə. Kanal 13 olaraq məsələ ilə bağlı Tərtər rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Oradan bildirildi ki, icra hakimiyyəti tərəfindən şəhid və qazi ailələrinə hər zaman diqqət və qayğı göstərilir və onlardan ev növbəsinə yazılması üçün pul istənilməsi isə həqiqəti əks etdirmir. Elə söhbət yoxdur. Biz şəhid ailəsidir, Qarabağ qazilərində bunlara hörmətlə yanaşırıq. Bizim icra rayon icra hakimiyyətində Qarabağ qazilərində, şəhid ailələrində böyük hörmətlə yanaşırıq. Heç kəs də onlardan heç bir təmənnə ummur. Nə problemlərə olur, rayon rəhbərliyi bizim əlimizdən nə kömək gəlir eləyirik, təmənnasız. Onu kim deyirsə səhv deyir ki, kimsə onlardan təmənna güdər, kimsə nəsə bir şey eləyə. Ola bilər ki, o vətəndaşın sənədləri düz gəlməyib, ona ev növbəsində götürməyiblər, bu götürüb başqa bir fikirə düşürsün, ya bundan kimisə təmənnası var. Elə bir şey yoxdur. O adam kimisə gəlsin, sənədlərin gətirsin, baxaq, qanun sənədlərin ona ev növbəsində götürmək üçünsə, niyə götürmürük? Əlbəttə götürərik.